Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Milli Məclisin sədri Sahibə Qafarova ilə görüşündə bildirib ki, Rusiya işğal olunmuş 5 Azərbaycan rayonunun geri qaytarılmasının tərəfdarıdır. Bunun müqabilində şimal qonşumuz əraziyə Rus sülh məramlılarının yerləşdirilməsini istəyir. Milli Məclisin deputatı Qüdrət Həsənquliyevin Azərbaycan ordusunun Ermənistan baş nazirinin xanımını əsir götürəcəyi barədə bəyanatı prezidentin köməkçisi Hikmət Hacıyev tərəfindən pislənib. Hacıyev bildirib ki, Azərbaycan ordusu heç vaxt qadın və mülki şəxslərlə döyüş aparmayıb. Stat: Hər kəs orduya və dövlətə ləkə yaxa biləcək təxribatçı açıqlamalardan çəkinməlidir. Qüdrət Həsənquliyev dövlət məmuru olsaydı, prezident tərəfindən cəzalandırılaraq vəzifəsindən azad edilərdi. Ümid edirik ki, ona qarşı Milli Məclis tərəfindən qanuna uyğun tədbirlər görüləcək. Deputatın bu bəyanatını Müdafiə Nazirliyi də pisləyib. Azal sentyabrın 28-dən Türkiyənin Ankara şəhərinə həftədə 2 dəfə, yəni bazar ertəsi və şənbə günləri reislər təşkil edəcək. Sentyabrın 30-dan isə Azal təyyarələri həftənin çərşənbə günləri Antalya'ya uçacaq. Hazırda Azal yalnız İstanbula uçur. İlkin olaraq, əhalinin 20%-ə koronavirusa qarşı peyvəndin vurulması planlaşdırılır. Bunu təbibin rəhbəri Ramin Bayramlı deyib. Onun sözlərinə görə, bu, epidemioloji vəziyyətə effektiv nəzarət etmək üçün kifayətdir. Bugün Azərbaycanda daha 146 nəfərdə koronavirus infeksiyası aşkarlanıb, 2 nəfər ölüb, 173 nəfər isə sağalıb.